Avropa İnsan Hakları Məhkəməsinin Azərbaycanla bağlı çıxardığı kompensasiya qərarları necə icra olunur? Ödəmələrdəki gecikmələrin səbəbi nədir? Bunun üçün ayrılan vəsait büdcənin hansı hissəsində qeyd edilir? Dekabrın 13-ü Avropa Məhkəməsi bir qrup jurnalist və hüquq müdafiəçisinə Azərbaycanın kompensasiya ödəməli olduğu barədə qərar çıxardı. Amma qərarda göstərilən məbləğin həmin şəxslərə nə vaxt veriləcəyi və bunun tam ödənib ödənməyəcəyi məlum deyil. Çünki təcrübə göstərir ki, bu qərarlar adətən çox gec icra olunur və məbləğ hissə-hissə ödənir. Kompensasiyaların ödənilməsinə başlanılıb çox gec, yəni 2018-ci ilin aprel ayından ödənilmə başladı. Yəni aprelində 2000, may ayında 2000, iyun, iyul, avqust aylarında isə 1500 euro ödənilir. Yəni birinci işdən ardınca 3500 ödənilməmiş məbləğ qalır euroyla. Yəni təbii ki, cərimələrdə qalır. İkinci işlə bağlı isə heç bir ödəniş olunmuyor. İqtisadçı ekspert Nazim Bəydəmirli deyir ki, prosedura görə məhkəmənin qərarı Maliyyə Nazirliyinə çatdırılır və Nazirliyin Xəzinədarlıq İdarəsi ödəməni reallaşdırır. Ödəmələr üçün dövlət büdcəsindən ayrılan vəsait 2017-ci ildə 1 milyon manat, 2018-ci ildə isə 2 milyon manatdan çox olub. Azərbaycanın İnsan Hüquqları üzrə Avropa Məhkəməsi yanında daimi nümayəndəsi Cengiz Əskərov jurnalistlərə açıqlamasında deyib ki, ödəmələrdə gecikmə yoxdur və əgər bu baş verərsə, sadəcə məbləğin üstünə cüzi faiz gəlir. Qərarın sonunda isə göstərilir ki, bu təzminat 3 ay müddətinə ərizəçilərə ödənilməlidir. Əks təqdirdə məbləğin ödənilmədiyi hər günə görə əlavə faizlər hesablanacaq. Bu işlə bağlı da Azərbaycan hökuməti bizə cərimələri 2 il yarım müddətinə ödədi və nəticədə bizə əlavə faizlərdə ödəmə məsuliyyətində qaldı. Hüquqşünas Xalid Bağurov deyir ki, Azərbaycanda Avropa Məhkəməsinin qərarlarının icrası ilə bağlı xüsusi qanun qəbul edilməyib. Bu öhdəlik birbaşa Avropa İnsan Hüquqları Konvensiyasının 46-cı maddəsi ilə nizamlanır. Qərarların icrasını isə Avropa Şurası Nazirlər Komitəsi nəzarət edir. Hüquqşünas ödəmələrdə gecikmənin əsasən siyasi fəaliyyətlə bağlı işlərdə olduğunu vurğulayır. Hazır ki, ödənişlərə diqqət yetirəndə, monitoring edəndə ki, hansı qaydada ödənilir. Məsələn, siyasi kimlikləri olan və etirazçı kəsimə aid olan adamların kompensasiyaları, məsələn, 2016-da belə qərar çıxıb, bu günə qədər tam ödənilməyib, amma 2017-də qərara çıxmış, amma heç bir siyasi kimliyi olmayan, adi bir vətəndaş olan şəxsin kompensasiyaları tam şəkildə ödənilir. Yəni, bu da göstərir ki, kompensasiyalar ödənişindəki geliştirmələr daha çox siyasi səbəblərdən qaynaqlanır. Nəinki, iqtisadi, maliyyə, ölkənin maliyyə vəziyyəti ilə bağlı. Kompensasiyanı əldə etməyə əngəl təkcə gecikmə deyil. Bunun jurnalist Xadicə İsmail nümunəsi də var. Məsələn, onun bank hesabına həbs qoyulduğu üçün jurnalist bu hesaba köçürülən 7000 avro kompensasiyadan istifadə edə bilmir.